Yunanıstanın Rodos şəhərində keçirilən Avropa çempionatının qalibi olan həmyerli Miss Ülviyə Fətəliyevaya kubokunun verilmə anının görüntüləri yayılıb. Sözü gedən videonu Avropa Şahmat İttifaqının rəsmi sosial şəbəkə hesabı paylaşıb. Ülviyə Fətəliyeva qalib kürsüsünə çiyinlərinə üç rəngli bayrağımızı ataraq çıxıb. Xatırladaq ki, Avropa çempionatının qalibi olan 27 yaşlı Grassmeister bunu 10 qarşılaşmada 8,5 xal toplamaqla bacarıb. Zəka sahibi sonuncu turda Gürcüstan təmsilçisi Nino Batsiaşvili ilə heç-heçə edib.